Azərqaz İstehsalat Birliği tərəfindən təşkil olunan səyyar qəbul otağına bu dəfə Yardımlı rayonunun müxtəlif kəndlərindən olan 50-yə yaxın sakin toplaşdı. Belə ki, Yardımlının Dəlləkli, Ostayır, Şəfəqli, Alçablaq və Xonuba kəndlərinin sakinləri Azərqaz İstehsalat Birliyinin açıq mikrofon aksiyasında fəal iştirak edərək qaz təchizatı ilə bağlı istənilən problem və təkliflərini rahat şəkildə səsləndirdilər. Yardımlıya ilk dəfə qaz çəkiləndən bizim kəndin adı hallanıb, deyiblər ki, Şəfəq qazlaşdırılacaq. Amma o gün 7-8 ildir, bəlkə də bir neçə 10 ildən çoxdur ki, deyirlər, amma əməl eləmirlər. Ondan ötürü biz kənd olaraq, ictimaiyyət olaraq çox müraciətlər eləmişik. Amma hələ ki, bizim bu səsimizə səs verən olmayıb. Bu günləri sizin bu tədbiri keçirməyiniz bizim üçün bir gözəl bir nəticədir. Çox sağ olun ki, gəlibsiniz, amma bu işlər, məsələn, mən istəyirəm ki, bizim kəndimizdə də başqa kəndlərdə, demirəm ki, hökmən, bizim kəndimizdə də başqa kəndlər kimi qazlaşdırılsın və bizim o çətinliyimiz, ağırlığımız aşağı düşsün. Xahiş eləyirik. Bizim bu kəndimizdə başqa kəndlər kimi, Respublikanın başqa rayonlarının kəndləri kimi, burada da qaz olsun. Səhər saatlarından başlayan və 3 saat ərzində davam edən aksiyada vətəndaşların problemlərinin həlli üçün müvafiq tapşırıqlar da verildi. Yardımlı rayonun Dəlləkli kəndindəyik. Vətəndaşları açıq mikrofon aksiyasına dəvət elədik. Sağ olsunlar, yığıldılar. Hərə öz problemindən danışdı. Qaz təchizatına aid olan problemlərdən danışdı. Və bizim açıq mikrofona quraşdırılmış səyyar kameralarımız çəkdi həmin şikayətləri. Biz bu şikayətləri Azərqaz İstehsalat Birliyinin rəhbər heyətinə baş direktoru başda olmaqla təqdim edəcəyik. Hər bir şikayət fərdi olaraq dinləniləcək və yerindəcə baş direktor tərəfindən onun icrası ilə bağlı göstəriş veriləcək. Və vətəndaşlara bu ümidi, bu əminliyi bərbaşdan veririk ki, hər birisinin şikayətindən konkret olaraq baxılacaq. Xatırladaq ki, Azərqaz İstehsalat Birliyi tərəfindən təşkil olunan açıq mikrofon aksiyasının əsas məqsədi əhalinin problemlərini yerində dinləyib həllinə kömək etməkdir. Yardımlıdan əvvəl Suraxanı rayonu və Höfsan qəsəbəsində təşkil olunan səyyar qəbul otağının növbəti ünvanı Füzuli rayonu olacaq.